Ermənistanda baş nazir əvəzi Nikol Paşinyan yenidən Ermənistanın baş naziri təyin olundu. Bu barədə Ermənistan prezidenti Armin Sarkisyan fərman imzalayıb. Qeyd edək ki, Paşinyanın baş nazir vəzifəsinə namizədliyi parlament çoxluğu vətəndaş müqaviləsi fraksiyası tərəfindən irəli sürülüb. Ermənistan konstitusiyasına əsasən ölkə prezidenti yeni seçilmiş Milli Məclis səlahiyyətlərinin icrasına başlayandan sonra parlament çoxluğu tərəfindən namizədliyi irəli sürülmüş şəxsi baş nazir vəzifəsinə təsdiqləyir. Yeni seçilmiş Ermənistan parlamentinin bugün ilk iclası keçirilir.